Salam, Azərbaycan dilində xəbərlər proqramı 18:00 olan buraxılış efirdədir. Studiyada Emil Əliyevdir. Ukrayna NATO-dan növbəti dəstək mesajı alır. Alyansın konkret planı var mı? Və müharibə vəziyyətində ona hansı formada kömək göstərilməlidir? Brüsseldə müzakirələr fövqəladə formatında aparılır. Dünya bu mənasız müharibəni qınayır. NATO müttəfiqləri və tərəfdaşları Rusiyaya qarşı görünməmiş sanksiyalar tətbiq edir. Biz Ukraynaya dəstəyimizə həmrəyik, deyə Jens Stoltenberg bildirib. Gürcüstan, Ukrayna, Finlandiya və İsveçin sıx tərəfdaş ölkə statusu ilə iştirak etdiyi ministerialın birinci sessiyasını artıq başa çatıb. Rusiya işğalçı qüvvələri Zaporojye və Odessanı bombalayıblar. Xəsarət alan və həlak olanlar barədə konkret məlumat hələlik yayılmır. Ukrayna ordusunun baş qərargahı bildirir ki, işğalçıların canlı qüvvə itkisi 13.800-ə çatır. Ukrayna şəhərlərinin bombalanması isə aramsız olaraq davam edir. Kiyevin Şevçenko rayonunda mərmi qalıqlarının düşməsi nəticəsində 12 mərtəbəli bina uçub və yaxınlıqdakı 9 mərtəbəli binaya ziyan vurub. 2 nəfər xəsarət alıb, qalanlar isə təxliyə edilib. Ukrayna mətbuatının məlumatına görə, Mariupol şəhəri yenidən Rusiya gəmisi tərəfindən bombalanıb. Xarkovda hava hücumu nəticəsində 2 nəfər həlak olub. Rusiya-Ukrayna danışıqlarında razılaşdırıla biləcək məqamlar var. Bu barədə Rusiyanın Xarici İşlər Naziri RBK telekanalına müsahibəsində bildirib. Prezident Zelenski bir müddət əvvəl çox maraqlı açıqlamalar verdi. Zelenski daha əvvəl qarşıdurma xarakterli bəyanatlar verdiyi üçün baş verənlərlə bağlı ondan eşitdiyimiz daha real qiymətləndirmə idi, deyə Lavrov bildirib. Lavrov iddia edir ki, hazırda danışıqlarda Ukraynanın neytral statusu məsələsi müzakirə olunur. Bu da Rusiyanın təhlükəsizlik zamanəti ilə əlaqədar tələbi ilə bağlıdır. Onun sözlərinə görə Rusiya öz təhlükəsizliyini, eləcə də Ukrayna və Avropanın təhlükəsizliyini təmin etmək üçün yollar axtarmağa hazırdır. Lakin NATO-nun genişlənməsindən söhbət gedə bilməz. Qeyd etmək lazımdır ki, bundan əvvəl Prezident Zelenski video müraciətində danışıqlar prosesində tərəflərin mövqelərinin daha realist səsləndiyini bildirib. Ukraynada Putinin niyyəti plana uyğun getmir və nəticədə Rusiya prezidenti daha ekstremal üsullara və silahlara əl atır. Bu barədə Britaniyanın Xarici İşlər Naziri Liz Truss bildirib. Britaniya Xarici İşlər Nazirinin sözlərinə görə London Kiyevi təchiz etmək və paytaxtın müdafiəsində Ukraynalılara dəstək olmaq üçün əlindən gələni edir. Gələcəklə bağlı proqnozlar verə bilmərəm, amma bildiyimiz qədəri ilə Putinin niyyəti plana uyğun getmir, ümid etdiyi irəliləyişə nail olmayıb və nəticədə o, getdikcə ifrat üsullara, silahlara əl atır. Kiyevin sonunda süqut edib etməyəcəyi sualına həqiqətən cavab verə bilmərəm. Çünki heç kim planlaşdırılan işğalın Rusiya üçün indiki qədər pis keçəcəyini gözləmirdi, deyə Liz Truss bildirib. Böyük Britaniyanın Xarici İşlər Nazirinin sözlərinə görə London Rus nefti və qazını əvəzləyəcək alternativ mənbələr axtarır. Amerika Birləşmiş Ştatları Senatı Rusiya prezidenti Vladimir Putinin fəaliyyətinin hərbi cinayətkar kimi araşdırılmasını tələb edən qətnamə qəbul edib. Bu barədə Reuters agentliyi məlumat yayır. Reuters'in yazdığına görə Konqresi bu qərarı yetkililiklə təsdiqləyib ki, bu da Konqres üçün nadir hadisələrdəndir. Bu otaqda hamımız demokratlar və respublikaçılarla Vladimir Putinin Ukrayna xalqına qarşı törədilən vəhşiliklərə görə məsuliyyətdən qaça bilməyəcəyini demək üçün birləşdik. Senatdakı demokrat çoxluğunun lideri Chuck Schumer deyib. Respublikaçı senator Lindsey Graham tərəfindən təqdim olunmuş qətnamə Haqa Beynəlxalq Məhkəməsini və digər ölkələri Rusiyanın Ukraynaya müdaxiləsi zamanı Rusiya ordusunun törətdiyi hərbi cinayətləri araşdırmağa çağırır. Euronews telekanalına müsahibəsində Gürcüstan prezidenti Gürcü xalqının Ukraynaya yönəlik həmrəyliyini bir daha təsdiqləyib. Hökumət və dövlətin işğal olunmuş ölkənin edə biləcəyini maksimumu etdiyini bildirib. Ukraynada davam edən müharibədən danışan Gürcüstan prezidenti bildirib ki, Rusiya heç bir motiv və təxribat olmadan bu iri miqyaslı təcavüzə başlayıb. Ukraynaya Gürcüstandan könüllülərin getməsi məsələsinə gəlincə, Zurabişvilinin sözlərinə görə bu hökumətin qərar verəcəyi bir məsələ deyil və digər ölkələrdə olduğu kimi Gürcüstandan olan könüllülər də öz yolu ilə gedirlər.
Gürcistan ve Niderland Krallığının baş nazirleri arasında telefon danışığı baş tutup, hükümet administrasiyasının mətbuat xidmətinin məlumatına göre İrakli Qaribaşvili ve Mark Rutte Ukraynada baş verenleri Gürcistanın Avropaya inteqrasiyasını ve iki tərəfli münasibetleri müzakirə ediblər. Onların sözlerine göre asosiativ üçlük Gürcistan, Ukrayna ve Moldovanın Avropa İttifaqına daxil olmak için təqdim etdiyi müraciətlərə ve Gürcistanın Avropa İttifaqı ile asosiasiya sazışının həyata keçirilməsində elde etdiyi irəliləyişlərə xüsusi diqqət yetirilib. Milli Hərəkat Rusiyada qeydiyyatdan keçmiş şirkətlərin dövlət tenderlərində iştirakçılarına qadağan qoyulmasını tələb edir. Partiya dövlət satın almaları haqqında qanuna müvafiq dəyişiklikləri bugün parlamentdə qeydiyyatdan keçirəcək. Onların açıklamasına göre hazırki mərhələdə ölkədə 200-ə yaxın Rusiya şirkəti var və vəsaitin böyük hissəsi Rusiya iqtisadiyyatına qaytarılır. Paytaxt Meri Kahakalace Ukraynada devam eden müharibə səbəbiyle Tbilisi'də olan Ukrayna vətəndaşları ile görüşüb. Tbilisi Meriyasının mətbuat xidmətinin məlumatına göre Kahakalace onlara munisipalitet tərəfindən təşkil edilmiş dəstək tədbirləri barədə məlumat verib. Bundan əlavə o Ukraynalı uşaqlara uşaq əyləncə programı, oyuncaqlar və şirniyyatlar şəklində hədiyə hazırlayıb. Paytaxt Meri Ukrayna vətəndaşlarına hər cür dəstək vəd verib və Tbilisi sakinləri adından sülh arzulayıb. Kalacenin sözlərinə görə Gürcistan hökumətinin müxtəlif dəstək tədbirləri həyata keçirilməyi ilə birlikdə Tbilisi meriyası da Tbilisi'de yaşayan Ukraynalıların ehtiyaclarını təmin edəcək. Paytaxt Merinin sözlərinə görə Ukraynalı ailələr ictimai nəqliyyat və müxtəlif munisipal xidmətlərdən əlavə Tbilisi uşaq bağçalarının xidmətlərindən də təmənnasız yaralana biləcəklər. Dimitri Tsintsadze fondu Ukraynadakı onkoloji pasientlere kömək edir. Vəsait Ukraynanın ən böyük fondlarından biri olan Tabletochka'nın hesabına köçürülüb. Dimitri Tsintsadze adına fonddan bildirilir ki, kömək etmək istəyən hər kəs gələcəkdə də fondun hesabına istədikləri məbləği köçürə bilər. Bu sizə 18.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə 20.00'a qədər sağollaşıram.